ayağımın karokkası. Ayağımı açıram, pambıq, nə bilim, yod. Bunları almaqda laf bezmişəm. Bütün günü bax aparatına yaşıram. Səkinə Nuruşova 1988-ci ildə universiteti bitirən kimi İmişli rayonuna ibtidai sinif müəllimi təyin olunub. O vaxtdan bəri məktəbdə müəllim işləyir. Səkinə müəllimə oğlunu xəstəlikdən vaxtsız itirib, özü infarkt keçirib, şəkər xəstəliyinə tutulub. İllərdir müalicələri öz vəsait hesabını edir. Hökumətdə qeydiyyatdan orada da bir dənə iynə verirlər vurmağa. Qalan müalicələri məcburam ki, mən özüm alam. Ona da gücüm çatmır. Çünki niyə gücüm çatmır? İşdirim maaş allama, kreditləri gücünlə ödürüm. Hər gün, gündə iki dəfə, 20 milliqram özüm-özümə insulin vururam. Çatmayanda gedib birini özüm aptikdən alıram. Hökumətin yardımı mənə bir dənə dərmandı, vəssalam, şəkər dərmanı. Avqust ayında gedib Respublikanlıq xəstəxanada yatmışam ki, ağzım da var, durur. O mənə yazdığı reçib, bu günə kimi durur. Mən onu ala bilmirəm. Çox bahadır. 300 manata yaxın buldudur. Hamam yoxdur. Gəl bura. Bax, belə bir yer düzəltmişəm. Burada elə yaxalanmaq deyər ona. Hamam demək olmaz. Səkinə müəllimənin bir otaqlı evi müalicə vaxtı borc xərcə görə əlindən çıxıb. 38 ilin müəllimi binanın həyətində olan köhnə sığınacaqda, beton döşəməli yerdə məskunlaşıb. İşığı olsa da, qazı olmayan bir otaqda yaşayır. Bu zamana da hamamsız ev olarmı? Qışın günü deyil, baxarsan bu da yer var. Çöldə çinmək olarmı? Xəstə adam. Bu vəziyyət, yemək içməkdən də əziyyət çəkirəm. Niyə? Mənə pəhriz yemək deyir ki, hər şeyi yemək olmazsa şəkərə. Pəhrizi mən gedib ala bilmirəm. Həkim mənə balıq buyurur, gedib ala bilirəm, yox. Məcburam ki, evdə nə var onu yiyəm, onu da bəzən yiyirəm. Ziyan edir, şəkərimi qaldırır. Təbib ötən il Azadlıq Radiosuna verdiyi məlumatda deyirdi ki, Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 13 May 2005-ci il tarixli 87 saylı qərarına əsasən, şəkərli diabet xəstələrinin dərman təminatı bu qaydada aparılır. İnsulinin miqdarı, sutqalıq 40 vahid, analıq insulin, ayda 4 qələm, digər insulinlər, ayda 1 qələm, adi insulinlər, ayda 1000 vahid, yəni 1 ədəd, 5 aydan 1 2 ədəd, yəni 6000 vahid, şəkər ölçən test, uşaqlar üçün ayda 2-3 qutu, böyüklər üçün 2-3 aydan 1-1 qutu. Onun da 3 aydan 1 hökumət verir, lentini 25 dənə. Özüm alıram apteklərdən, pulla alıram, hər gün düşmək üçün özüm alıram. Ancaq bu dərmanlar kifayət deyil, şəkərin yaratdığı digər xəstəlikləri müalicə etməyə Səkinə müəllimənin gücü çatmır. Da pulum çatmır. Bu mənim müalicəm üçün yazıb, sonra da ayağım belə olduğu, mən düşdüm onun üstünə. Bunları ala bilmədim. Onun ayağında bir neçə aydı problemlər yaranmağa başlayıb. Ürəyində damar tıxanlığı var. Gözünə əməliyyatdan sonra tor gəlir. Apteklərə 1000 manata qədər borcu yaranıb. Müalicə üçün götürdüyü kreditlər də onun maaşından çıxılır. Allah o sistemlər ayağımdan bu yana 1000 manatdan çox bir apteka pul ödəmişik. Sistemlər bahadır. Sonra ayağıma 15 dənə iynə yazmışdı təzə. Onun onun aldıq. Bir ampula 10 manatdır. Bir ampula. Onun aldıq. 5-ini ala bilmədim. Bəlkə də 5-ini də alsaydım kömək olacaqdı. O 5-i qaldı. Dayandırıldı. Hər gündə o yara yuyulur. Aptekdən nələr daşınırdı. Lab, ucuz da olsa yara yoğurdu var, nə bilim, pereksi var, binti var. Hər gündə bir ağrı kəsici iynə vururam. Özüm-özümə də vururam, qonşuna da çağırır, vururam. Dözə bilmirəm. Həkim Adil Qeybulla isə bildirir ki, şəkərli diabet xəstələri düzgün qidalanmadıqda bir sıra xəstəliklər yaranmağa başlayır. Diabetik ayaq, ayaq hissiyatının itirilməsi, ayağın amputasiyası, daxili orqanların, böyrək, ürək, beynin, eləcə də gözün torluq işasının zədələnməsi baş verir. Həkimin sözlərinə görə Sovet vaxtında hər klinikada endokrinoloqun olması şəkərli diabet xəstələrinə müalicədə kömək edirdi. Təəssüflər olsun ki, bu ilə bağlı müəyyən o assosiativ zəncirlər qırılıb. Bəzi xəstəxanalarda endokrinoloqlar görürsünüz ki, yoxdur ştatda.
və xəstələrin bu şəkərli diabetli xəstələrin bir qabaq Topçubaşov adına cərrahlıq institutunda xüsusi şöbə var. Əsas bu xəstələr orada yerləşdirilir. Sonra bu şöbə 90-cı illərdə Nazirlik tərəfindən birləşdirildi 4 saylı xəstəxananı. Bu xəstələr demək olar ki, bir növ sahibsiz qalıblar. Bunlar paylanırlar ayrı-ayrı xəstəxanlara. Bəzən müalicələr düzgün getmir. Bəzən müalicə olunması mümkün olan ətraflar amputasiya olunur. Xəstələr əmək qabiliyyətini itirir. Amputasiyadan sonra xəstələrdə fantom ağrıları, digər problemlər yaşanır. Bütün bunlar olmamaq üçün bəli bir sistem yaradılmalıdır. Bu cür xəstələrin yaxşı olar ki, müalicəsi üçün xüsusi klinikalar təşkil olunsun, şöbələr təşkil olunsun. Dövlət Statistika Komitəsinin məlumatına görə tibb müəssisələrində qeydiyyatda olan şəkərli diabet xəstələrinin sayı 2021-ci ildə 307 minə yaxın olub. İnsulindən asılı olan xəstələrin sayı 30.150-dir. Səkinə müəllimədə onlardan biridir. Əgər görmə qabiliyyətini itirsə, əmək fəaliyyətini dayandırmalı olacaq. Borcları və müalicə xərcləri, yazılan dərmanları ala bilməmək onun durumunu gün-gündən ağırlaşdırır.